Badamlı. Adı ve dadıyla. Tabii mineral sıfıra suyu. Stalinin şəxsi həyatı nə qədər məxvi qalsa da, cəmiyyət üçün bir o qədər maraqlı olub. Sovet lideri haqqında maraqlı açıqlamalar verənlərdən biri də uzun illər Stalinin mühafizəsində xidmət edən Aleksey Rıbin olub. O, Stalinin qadınları olan münasibəti haqda heç kimin bilmədiklərini açıqlayıb. Siz Bir Bak kanalındasınız. Diqqətiniz bizdə olsun. Məlum olduğu kimi, Stalin birinci dəfə 1906-cı ildə milliyyətçi gürcü olan Yekaterina Svadnitsi ilə ailə həyatı qurub. Cütlüyün Yakov adında bir oğlan övladı olub. Yakov 8 aylıq olanda Svadnitsi vərəm xəstəliyindən vəfat edib. Stalin ikinci dəfə əslən Bakıdan olan Nadejda adlı bir xanımla evlənib. İkinci həyat yoldaşından onun bir oğlu və bir qızı dünyaya gəlib, Vasili və Svetlana. 1932-ci ildə rəsmi versiyalara görə Nadejda intihar edib. Bu hadisədən sonra Stalin bir daha rəsmi nikaha girməyib. Amma bu fakt heç də o demək deyil ki, Stalinin həyatında qadın olmayıb. Hələ hakimiyyətdə olduğu illərdə aktrisa Vera Davidova və şəxsi xidmətçisi Valentina Istomina ilə Stalinin sevgi maceraları olub. Onun haqqında cəmiyyətdə informasiyalar yayılıb və bu qadınlar Stalinin məşuqələri kimi tanınıb. Amma Stalinin təyyarəçi xanım Ruzadan Paşkoriya ilə münasibəti haqqında bir neçə nəfərdən başqa heç kimin məlumatı olmayıb. Bu haqda uzun illərdən sonra Aleksey Rıbin öz xatirələrində belə yazıb. Stalin qadınlara qarşı laqeyd olmayıb və sözsüz ki, bu məsələ həmişə məxfi saxlanılıb. Amma münasibətlər nə qədər gizli saxlanılsa da, onlar haqqında sıravi insanlar arasında söz-söhbətlər dolaşıb. Bunun səbəbkarı bir çox hallarda Stalinin özü olub. Müxtəlif dövlət tədbirlərində, Kreml ziyafətlərində, həmçinin Bağdakı ənənəvi məclislərdə Stalinin hər hansı bir qadına xüsusi münasibət göstərməsi yerli-yersiz söz-söhbətlərə səbəb olub. Onun xidmətçisi Valentina Istomina ilə münasibəti kifayət qədər şişirdilib. O cümlədən aktrisa Vera Davidova ilə münasibəti də. Əslində insanların arasında danışılan kimi onların münasibəti heç də yaxın olmayıb. Stalinin özünə ən yaxın saydığı qadın isə Ruzadan Paşkoriya olub. O həmişə çalışırdı ki, bu münasibətdən heç kimin xəbəri olmasın. Amma bu da mümkün deyildi. Çünki təhlükəsizlik məsələsinə cavabdehlik daşıyanlar Stalinin hər addımından məlumatlı olmalı idilər. Ruzadan Paşkoriya gürcü idi. Təyyarəçi kimi aviasiya sistemində çalışırdı. Stalinlə yaxınlıqdan sonra o aviasiya qurumlarında yüksək vəzifəyə təyinat almışdı. Stalin onu heç vaxt nə Kreml, nə də bağ ziyafətlərinə çağırırdı. Onların görüşü yalnız ikilikdə keçirdi. Günlərin birində gecədən xeyli keçmiş, Stalin mənə göstəriş verdi ki, xidməti maşına çıxışa hazır olsun. Mənim vəzifə borcum idi ki, bu haqda mühafizə rəisi General Vlasikə məlumat verim. Bunu Stalin də bilirdi. Buna görə o əvvəlcədən mənə xəbərdarlıq etdi ki, çıxış haqqında heç kimə məlumat verməyim. Təxminən gecə saat 3 radələrində biz şəhərin mərkəzini üst tutduq. O əvvəlcədən heç bir ünvan demədi. Kutuzov prospektini keçdikdən sonra yolu özü göstərdi və maşını yaşayış binalarının birinin qarşısında saxlatdırdı. Mən onu ikinci mərtəbədəki mənzilə qədər müşayiət etdim. İçəri keçdi və aşağıda gözləməyimi göstəriş verdi. Çox sakit keçən 2 saatdan sonra biz bağa qayıtdıq. Səhəri gün isə General Vlasik məni idarəyə çağırdı. İstirahət günüm olmağına baxmayaraq növbətçi zabit təcili idarədə olmağımı bildirdi. Xidmətimdə heç bir vaxt nöqsanım olmayıb. Buna görə də bu təcili çağırışdan o qədər də narahat deyildim. Düşünürdüm ki, kimisə yerinə növbəyə çıxmalıyam. Amma bu düşüncələrimdə yanılmışdım. Vlasikin kabinetinə keçəndə isə ilk dəfə idi ki, onu belə qəzəbli görürdüm. O, əsəbi şəkildə sorğu-suala başladı. Gecə saat 5-ə qədər harada olduğumu soruşdu. Cavabında Stalinin müşahidə etdiyimi dedim. O, bu haqda ona niyə məlumat vermədiyimi soruşdu.
Mən isə bildirdim ki, çıxış haqqında heç kimə məlumat verməməyimi Stalin tapşırıb. Bu kiçik sorğu sualdan sonra Vlasik masasının üstündəki kağızı mənə uzatdı. Tanış olub qol çəkməyimi bildirdi. İdarə rəisinin əmri ilə mənə şiddətli töhmət yazılmışdı. Uzun illər xidmətimdə bu ilk töhmət idi. Özü də şiddətli töhmət. Bu isə növbəti pul mükafatları və rütbələrdən bir il məhrum olmaq demək idi. Rubin xatirələrində yazıb ki, bu hadisə ilə bağlı Stalinə heç nə deməyib, amma Stalin kiminsə vasitəsilə töhmətdən xəbərdar olub. Təxminən bir həftədən sonra Rubin növbədə olanda Stalin Vlasiki çağırıb və ona bildirib. Mühafizə rəisi kimi mən sizin xidmətinizi yüksək qiymətləndirirəm. Amma bu demək deyil ki, siz mənim şəxsi işlərimə qarşısınız. Elə məsələlər var ki, mən orada mühafizəçilərsiz olmalıyam və hamı kimi mən də kimin sevinə qonaq edə bilərəm. Bunları nəzərə alın və Rubinin töhmətini geri götürün. O isə Stalinə belə cavab verib. Yoldaş Stalin, bu mənim vəzifə borcumdur. Mən sizin hara getməyinizi bilməliyəm və həmin gecə harada olduğunuzu dəqiqləşdirmişəm. Stalin isə sonda, general, bu cür işlər gizli saxlanılmalıdır, deyə bildirib. Stalinin özündən 29 yaş kiçik olan Ruzadan Paçkori ilə görüşləri ömrünün son illərinə qədər davam edib. Qeyd edək ki, Paçkoriya Stalindən sonra 43 il yaşayıb və ömrünün son illərində Stalinlə yaxın münasibətdə olduğunu etiraf edib. Günlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və bir bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənədək. Hələlik.